Nə qədər də düşünsəm, anlaya bilmirəm. Nədən mənim bu qədər xoşuma gəlir sizin ifalarınız, Şəbnəm xanım? Bu şövqmü, yoxsa bağlılıqmı? Deyiblər ki, balıqlar buza bürünsələr, dəryasız da həyatın davam edə bilərlər. Bəs görən bu qəlb könül sizi dinləmədən duyğulana bilərmi? Gizləmirəm ki, siz mənim zövqümün şəhzadəsisiniz. Siz mənim sanki səssiz cənnətimsiniz. Şəbnəm xanım, sizi dinlədikdə sanki ruhən el-obanı seyr edirəm fəzalarla, duyarkən rüzgarın qüdrətini. Siz mənim bulduğum bir xəzinəsiniz, hansı ki, eşqlə dolu bir sandıq tək, hansı ki, eşqlə dolu bir sandıq tək.